UEFA Çempionlar Ligi asının ikinci təsifat mərhələsi çərçivəsində keçiriləcək Neftçi Olympiakos oyununun biletləri bugün saat 12:00-dan etibarən satışa çıxarılıb. Qiyməti 5, 10 və 20 manat təşkil edən biletləri 3 gün ərzində saat 21:00-dək Baxel Arena stadionunun kassalarından əldə edə bilərsiz. Xatırladaq ki, qarşılaşma iyulun 28-i saat 21:00-da Baxel Arenada başlanacaq. UEFA Çempionlar Ligasının ikinci təsnifat mərhələsi çərçivəsində keçiriləcək Neftçi Olympiakos oyunundan əvvəl komandamızın baş məşqçisi Samir Abbasov və futbolçumuz Sabir Buğrinin iştirakı ilə mətbuat konferansı təşkil olunacaq. Tədbir sabah saat 20:30-dan etibarən Baxel Arenada keçiriləcək və Neftçi TV vasitəsilə canlı yayınlanacaq. Konferansdan sonra saat 21:00-da isə futbolçularımızın media nümayəndələri üçün ilk 15 dəqiqəsi açıq olan məşqi reallaşacaq.